Hazırsızam dostlarım. Abdullah bu günə bir də qarşı izləyən, burada başda gördünüz kimi epsilon token intiment cavabı. Bu token nədir, nə deyilir, nə işə yarayır, hamısı haqqında məlumat verməyəcəyəm sizlər. Videoya çəkin və kanalıma abunə olun. Video bəyəndə sözü təzə videolar gəlməsinə yorum ataraq bunu mənə bildirməyə də çıxartmayın. Əgər bunların hamısı tələsə keçəcək videolar. Gördüyünüz kimi burada epsilon tokenini bizə website qarşı daxil olduqda let's do the world possible since it was impossible until. Yəni deyir dünyada məşhurlaracaq bir token yaratmaq istəyirlər. E, hər kəs bu tokenləni alıb pul qazanmağın şəraitini yaratmaq istəyirlər. Bu da tokenin özünün introdüserlərindən biridir. Burada gördüyünüz kimi epsilon loqosu var dostlar. Belə bir loqo veriblər. Arxa plandakı oynaq bir nöqəjidir dostlar. Təbii ki, artıq bu bütün tokenlərdə var. Yəni normal hala döndü. E, Scan məsəl bütün tokenlərdə olur. Artıq ona çox ciddi fikir vermək lazımdır. Biz bir də PancakeSwap-ın səhifəsini açırıq. PancakeSwap-dan ala bilərik burada. Daxil olduqdan sonra özümüz MetaMask hesabımızı daxil eləməliyik. Mən MetaMask hesabımı daxil edə bilirəm. Gördüyünüz kimi BNB-yə qarşı burada EPS tokenini bilirlər. Bunu daxil edirəm. Burada BNB-yə deyil, məsələn mən burada dəyişib ə tox boostu yaza bilərəm. Necə yazaram? Burdan dəyişməyə kliklətdim. Görürsünüz, 1 BNB-dən aşağı qiymətlidir. Burdan boost boostu seçdikdə, dostlar, bizim mən boost yazdım buram. Görürsünüz, boostu seçdikdə mənim qarşıma səhifə açılır bir büsdə qiymətini də görə bilərik. Neçəsə, neçə deyildi. Gördüyünüz kimi bir büsdə dostlar 4760 tani koyula bilərik. Qiymət də 1.001-dən aşağıdır. Aşağı gəldəndə biz həm burada hovdu bay. Niyə epsilon seçməli? U -u -u, built yani cütləşdirilmiş veb sayt, finansal adminlər və s. yəni çox gözəl işliklə dediyin hələ görə və ekosisteminə görə dostlar, ekosistem tokeni alıb satanda kəsinin filər və s. Burada antivirus -bu sistem, yəni antibaynodudur. Bayn nədir? Demək ki, bir tokeni alır 0.01-dən, alanda -al 0.05-ə qaldırdığı zaman təkrar alır, alır. 0.00-da satanda bütün amillərində qalır elə bir. Burada antibump, anti-dump sistemi var və dual mode varsa buyback və burn yandırmaq və geri qaytarmaq sizəni. Burada bizə buyback haqqında məlumat verir. 0.0 keçidə haqqında məlumat verir. Burada token Binance-da baxa bilək dostlar. Binance Smart Chain ağı üzərində olduğu üçün liquid pool, yəni pul poligonunda və s. Gördüyünüz kimi burada 190 holder var Binance Smart Chain üzərində. 90 ondu deyir mən də çox hazıram belə bir tokenə görə. Mən çox yaxşı burda LP lock çıtlanıb anti buhal hərsin dedim dostlar sizə. Aşağıda yəni, toplam sayının 100 milyard olduğunu görürsüz. Soft capinin 81 milyon olub. Hard capinin 120 BNB-si. PancakeSwapdə listəyin qarə presale üçün listəyiniz, investeyor <laughs> dostlar. Burada token alqoritması haqqında 970% likvidelə avonu yandırılma hələlik keçmədi. Presale üçün 30% olsa, daha sonra bunlar niyə belə sıfır qalıb? Bunlar haqqında heç bir məlumat yoxdur. Roadmap dostlar, komanda yeradilib. Burada presale keçidində Royal Waps notoru, sözsüz medip create olub, belə-belə, belə-belə listəton counting-dir. Bunlar da isə hamısı yaşlı olanlar, hamısı gəlib dostlar səvirimsə. Bu dəqiqə burada elədir dostlar, gördünüz ki, bu yarımçün. PancakeSwapdə listəyəldən sonra rest fərq deyillər. Daha sonra köyməş qapdı və köyləyin güdrestirəcək. Telegramda pris bot gətirəcək. BNB holderlər BNB palayacaqlar holderlər, belə dostlar. Bunu introda kiçik bir video var dostlar, girib videonu incəyə bilərsiniz mən hələ librahmizəm charti deksdola baxa bilərsiniz. Deksdola daxil olun, deksdoldan necə yükləyə bilərsiniz. Charti dincəldikdən sonra bir də də sözsən meditasiya ilə göz gəldirib videonu bağlayacağam dostlar. Ee, sizdən tək xahişim kanalıma abunə olma, mündəmmə və dataya bir data, təzə verilən cəhəmdən yoruma atıb bunu mənə bildirməyi yaddan çıxartmayın əcədən satış olur. Hələ də mən video çəkirəm. Burada gördüyünüz kimi desktopda görən qiymətini görə bilirik və içəridə olan LP-ni və sərə görə bilərik. Hələni açsa yoxdursa gördüyünüz kimi təbii ki, şey. burada pool-lu nə qədər var, burada liquid qoyduğun deyir. Bu total TV. Nə isə hər, burada tokenin çıxdığı qiymətlərdən hardasa çox aşağı səviyyələrə düşüb. Bunun səbəbini presən etdim, açıqlaya bilərsən. Presədin alanlar direkt olaraq satdıblar və coinin buralara düşməyinə gətirib çıxardıblar. Amma təbii ki, bu gələcəkdə daha yaxşı yerə gəlib çıxa bilər ə başqa nə göstərə bilərsəm dedim ki Telegram və Twitter kanalları qaldı. Aşağıda yenə onlar da burdan gördünüz listed on coin market cap var dostlar. Belə bir şey Twitter hesabları var. Twitterə də daxil olur. Bunlar da dindirilir. Burdan çıxa bilərəm burda epsilon olduğun yaxına gələcəyin gün deyəsən. Əliş nəxtə bu da Twitter hesabları var dostlar. Daxılıb Twitter hesablarına baxım. 1984 nömrəli aktiv aktiv tərkibçi var Twitter hesablarında. Ən son postlarına və sərə baxıram. Ən son postları ənətr epsilon Bitcoin. Yəni gördüyünüz bu Carlo Aminino bu Twitter influencerları bunlar haqqında post paylaşıb. Ee, burada kade ebu kripto bunlar hakkında post paylaşıp gördüğüm sıktı kaynaklarının yükseldiği hakkında burada hay epsilon hakkında mağmurlar paylaşıp burada jane finder jane finder jane Conquer coin hunter rifkins vital guru vesaire için böyle yerler bunlar hakkında bunlar listelip dostlar Artıq burdan da çıxa bilərəm. Bir də nə qaldı? Telegram. Telegrama da baxaq dostlar. Telegram səhifələrində 1109 1109 nəfər takipçiləri var və adminlər bəs hər hamısı burada aktivdir. Hər hansı bir sualınız yəni nəticə gəlib adminlərdən soruşa bilərsiniz. Yəni belə bir qrupdur gördüyünüz kimi. Bu günün bəqaları dostlar, kanalıma abunə olma, videonu bəyən, daha çox təzə videolar gəlməsin, zəhmət olmasa yormatırıq bunu mənə bildirməyi yaddan çıxartmayın. Əgər bunların hamısı edirsə, sağ ol, sağlamat qalın, gələcəkdə görüşündür. Özünüzə yaş baxın. Sağ olun.